Biləsuvar torpağı öz qəhrəman igidləri ilə tanınır. Onlardan biri 2-ci Qarabağ müharibəsində şəhid olmuş polkovnik leytenant Ələkbərov Orxan Nadiroğludur. O, dekabrın 12-si 1982-ci ildə Biləsuvar rayonunda anadır olmuşdur. Biləsuvar rayonu bir nömrəli nizami məktəbində təhsil almışdır. Şəhidimizin hərbiyə olan marağı çox yüksək idi. O, evdə bildirmişdir ki, mən hərbiçi olmaq istəyirəm. Bu istəyinə də nail oldu. O, hərbi Ali Akademiyaya daxil olub, 2003-2004-cü ildə leytenant kimi bitirərək Füzuli rayonuna leytenant olaraq cəlb edilib. 20 illik hərbi həyatını ön cəhbədə xidmət göstərib. Şəhidimiz aprel və doğuz döyüşlərində yaxından iştirak edərək düşmənə qan tutdurur. 27 sentyabr əkiz hücum zamanı böyük igidlik və qəhrəmanlıq və cəsurluq göstərərək Füzuli istiqamətində 200-ə yaxın erməninin canlı qüvvəsini və 5-6 arası silah-sursatla dolu maşınını sıradan çıxarır. Orxan 100-ə yaxın əskərini xilas etmək üçün düşmənə qarşı vuruşaraq özünü sifər edir. Və sonda qəfildə snayper gülləsi ilə şəhidliyə çalır. 2020-ci il oktyabrın 2-sində şəhid olur. 2020-ci il oktyabrın 6-sı doğulduğu Biləsuvar rayonunda torpağa tapşırılıb. Ölümdən sonra şəhidimizə Azərbaycan Respublikasının ən ali fərdlənmə dərəcəsi olan Vətən müharibəsi qəhrəman adı verilmişdir. Cənab polkovnik, ruhun qarşısında baş əyirəm. Allahdan rəhmət diləyirəm. Fəryadına çatamadım, bağışla. Əllərini tutamadım, bağışla. Dərdlərini umamadım, bağışla. Ağlama, şəhid anası, ağlama. Tək vətənimiz düşməsin dara, baxmayıb soyuğa, borana, qara, cavab vermək üçün bu azınlara, canını fəda etdi Azərbaycana, ağlama, şəhid anası, ağlama.